əziz ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısınız, gözəl ballar. Bugünlər mən siz üçün Azərbaycan dilindən KS5-in izahını verəcəm. Burada görürsünüz, tələb olunur var. Tələb olunur nə deməkdir? Ulduzlu hər bir yeri doldurmaq lazımdır. Hər bir sualı cavablandırmaq lazımdır. Əks halda cavabınızı təqdim edə bilməzsiniz. Qızılgül dəstəsi. Qarabağda Qızılgülün təzəcə çiçəkləri vaxt idi. Bir kasıb kişi Natıbanın evinə gəlib qulluqçuya bildirir ki, xan qazı ilə görüşmək istəyir. Natıban gələndə kişi ona bir dəstə Qızılgül hədiyə edir. Xan qızı təşəkkür edib kişiyə 10 manat pul verir. Kişi xanıma dua edir de, xudafizləşib gedir. Kasıb kişi getdikdən sonra Natıbanın qulluqçusu ona deyir. Xanım, icazə versəniz sizə bir söz demək istəyirəm. Eşidirəm. Xanım, o kişi sizə bir dəstə qızıl gül gətirdi. Bu gül dəstəsinin qiyməti ən çox 2 şahı olar. Bir dəstə gülə 10 manat verməyiniz məni çox təəccübləndirdi. Səxavətin də bir sərhəddi var. Bizim yerlərdə gülü pulla ölçməzlər. Sən gördün ki, o kişi ehtiyac içində boğulur. Gülü bəhanə edərək mənim yanıma gəlib. Onu əliboş yola salmaq olmazdı. Hər kəs bu sevindirəndə aldığım həzzin dərəcəsi ölçüyə gəlmir. Kasıb kişi Natıvan, birinci sualımız belədir. Kasıb kişi Natıvana Qızılgül dəstəsini nə vaxt gətirdi? Novruz bayramında Qızılgülün solduğu vaxt Qızılgülün təzə çiçəkləndiyi vaxt. Bax, ilk cümləmizə baxsanız, Qarabağda Qızılgülün təzə çiçəkləndiyi vaxt idi. Deməli, doğru cavabımız C variantı olacaq. Mətnin məzmunu ilə bağlı deyilənlərdən hansı doğrudur? Kasıb kişi Natıvana sevgisini bildirmək üçün gül bağışladı. Xeyr, burada sevgidən ümumiyyətlə məlumat verilməyib. Sevgi haqqında heç bir söhbət gedə bilməz. Kasıb kişi gülü bəhanə edərək xan qızını kömək umurdu. Kasıb kişi xanın Natıvanın verdiyi puldan narazı qaldı. Xeyr, narazı qalmadı. Sağ ol deyə getdi. Burada doğrusu B variantıdır. Kasıb kişi gülü bəhanə edərək xan qızından kömək onu utanırdı deməyə, yəni ki, pula ehtiyacım var. Əvəzində ona qızıl gül bağışlayaraq pul alır. B variantını qeyd edirik. Natıvan niyə bir dəstə gülə görə kişiyə 10 manat verdi? Xırda pulu olmadığına görə xeyr. Gül gətirən adama kömək istədiyinə görə, qızıl gülü çox sevdiyinə görə. Gülü sevirdi, amma o demək deyil ki, qızıl gülü sevdiyinə görə 10 manat verdi. Xeyr. Burada doğru cavab B. Gül gətirən adama kömək etmək istəyirdi. Yəni, o kasıb insan olduğunu bilirdi, pula ehtiyacı olduğunu bilirdi, ona kömək etmək məqsədi ilə 10 manat veribdi. Hər dəfə bir kasıb adamı sevindiyindən Natıvan nə hiss edirdi? Böyük həzz alırdı, səxavəti ilə öyünürdü, öz də öz hərəkətindən mat qalırdı. Böyük həzz alırdı cümlədə var, mətnə qayıdıb oxusaz görərsiniz ki, axırda deyir ki, aldığım həzzin dərəcəsi ölçüyə gəlmir. Gecə 5-ci. Hansı sıradakı feil məcazi mənada işləmiş? Qızılgül gətirir. Qızılgül gətirmək həqiqi mənadadır. 100 manat bağışlayır, yəni hədiyə edir. Bu da həqiqidir. Ehtiyac içində boğulur. Baxın, insan suda boğular, amma ehtiyacın içində boğulma bunu məcazi mənada deyilibdir. Bir şahı 5 qəpikdirsə, Natavan kasıba verdiyi pula neçə dəstə gül ala bilərdi? Biz bilirik ki, deməli, bax, biz burada bilirik ki, bir gül dəstəsi, deməli, nə edəcək bir gül dəstəsi? 2 şahı edər, düzdür mü? Bir şahı 5 qəpik. Onda 2 şahı 10 qəpik. Onda mən 1 manata neçə edin? 1 manatın içində neçə 10 qəpik var? Əgər 1 manatım 100 qəpikdir, düzdür mü? 100 qəpik. Yəni mən 100 qəpiyi bölsəm ona, eləyər nə? 10. 10 dənə. Lakin bu 10 manat idi, axı 1 manat deyildi. 10 manatım 1000 qəpiyidir. 1000 də ona bölsəm 100 dəstə düşər. Yəni ki, onu da ona vursam 100 dəstə.
Baxın, bu 1 manatın içində, 1 manatım, 1 manatım 10 dənə düşür. 2 manatıma 20 dənə, 3 dənə manatıma 40 dənə, 4 manatıma 40 dənə, 5 manatıma 50 dənə, 6 manatıma 60 dənə. Yəni 10 manata 100 dəstə düşər. A variantı doğru cavab olacaq. Bir abbası 20 qəpiksə, onda hansı çoxdur? Gəlin baxaq. Deməli, bir abbasım 20 qəpikdirsə, 6 şahım 5, bir şahım 5 qəpiyidir, düzdürmü? 6 tane şahım 30 qəpiyə edər. 2 abbasım 20-20. 20-20-40. Bir abbası 1 şahı, bir abbasım 20 qəpik, şahım da 5 qəpik, 25. İndi hansı çox olar sizcə? Əlbəttə ki, B variantı. Qeyd edirsiniz. Növbəti mətin. Kəndli və alim. Mətindən hansı nəticəni çıxarmaq olar? Bir alimlə bir kəndli yol yoldaşı olurlar. Yolun uzun olduğundan qərara gəlirlər ki, vaxtları tez keçsin deyə bir-birlərinə sual verirlər. Kəndli alimə deyir, sən alim adamsan, məndən bilikli olarsan. Ona görə də mən udsam sənə 3 manat verəcəyim. Yox, əgər sən mənim sualıma cavab verə bilməsən, 10 manat verməlisən. Alim razılaşır, birinci sualı kəndli verir. O hansı quşdur ki, 5 ayağı var? Alim fikirləşir, tapa bilmir. Danışdıqları kimi kəndliyə A manat verir və deyir, sən Allah de görüm, o hansı quşdur? Maraqdan bağrım çatladı. Kəndli alimin verdiyi puldan B manatı sayıb ona qaytarır və deyir, mən də bilmirəm. Al, bu da mənim borcum. Yaxşı, indi mətindən nə nəticə gələ bilər? Alim quşlar haqqında heç nə bilmir. Kəndli hiyləgərdir, kəndli alimdən biliklidir. Demək, alim quşlar haqqında heç nə bilmir. Yox, alim bilir sadəcə olaraq, o 5 ayaqlını bilmir. 5 ayaqlı quş yoxdur axı. Kəndli alimdən biliklidir. Alim özü də bilmir sualın cavabını. Yalandan deyib, hiylə işlədib də. Ona görə B variantıdır. Nömrələnmiş boşluqların yerinə hansı sözlər uyğun gəlir? Gəlin baxaq. Baxın, onlar razılaşmışdı nədir? Kəndliyə nə qədər pul verəcəkdi? 10 manat. Bəs kəndli alimə nə qədər verməli idi? 3 manat. A-nın yerinə 10 manat, B-nin yerinə də 3 manat. A variantı. Əslində, orada karlı çıxır da. Alimdən pul alır, sonra pulu qaytarır. 10-cu sual. Birinci abzasda çəhrayı rəngli boşluğun yerinə hansı cümlə uyğun gəlir? Maraqlı olması üçün puldan mərc gəlirlər. Bu zaman onlara üçüncü adam qoşulur. Xeyr, üçüncü adam qoşulmur. Alimin cəmi 5 manat pulu vardı. Bu mətndə bu haqda heç bir məlumat yoxdur. Nə də üçüncü adam qoşulmalı. Doğru cavab A variantı olacaq. Nəticədə kənddə alimdən nə qədər pul tutub? Düzdür, birinci ilk başta 10 manat götürdü. Amma sonra 3 manatın neyinədir? Sualın cavabını bilmədiyinə görə geri qaytardı və ondan 3 çıxanda 7 qalır. Altından xətt çəkilmiş sözlərdən hansı sıra saylarda 2 rəqəmlə ifadə olunur? Baxaq. Altından xətt çəkilmiş sözlərə baxaq. Mətnimizdə. Birinci. Bir də 10. Birinci sıra sayıdır hər halda. İki rəqəmlə ifadə olunan da 10-dur. 1, 0, iki rəqəmlə istifadə olunur. 10. Doğru cavab qeyd etdik. Hansı cümlədə qızılcık sözü xüsusi isim kimi işlənmişdir? Gəlin baxaq. Xüsusi isim, yəni insan adı kimi. Qızılgül bir gülün adıdır, bir də insan adıdır. Ümumi isim olan da gülün adı olur, xüsusi isim olan da insanın adı. Qızılgül ləçəklərini mürəbbə bişirdim. Qızılgül may ayında çiçəklər, qızılgül başına güllü yaylıq bağladı. Elə burada C variantıdır. Qızılgül başına güllü yaylıq bağladı. Çünki insandır burada. Həmin adamın adıdır. Həm ümumi, həm xüsusi isim kimi işlənə bilər. Qayıq ümumi isimdə xüsusiliyi yoxdur, yəni böyüklə yazılmır. Yalnız cümlənin əvvəlində gələrsə böyüklə yazıla bilər. Elnur xüsusi isimdir, amma ümumi isim kimi işlənmir. Orada doğru cavab B variantı, sevincdir. Həm qıza da ola bilir, həm də insanın sevinməyi, sevinci mənasında işlənir. Ümumi və xüsusi isim kimi. 15-ci sualda hansı cümlədə mürəkkəb sözü termin kimi işlənmişdir? Termin kimi mürəkkəb sözü, bir işin çətin mürəkkəb olması. Bir də biz sözün quruluşu növləri keçirik. Deyirik ki,
Sadə düzəltmə, mürəkkəb. Termin kimi burada Azərbaycan dili fənnində keçilən mürəkkəb sözü istəyir bizdən həmin. Mürəkkəb sözlərin tərkibində iki söz olur. Bu məsələ çox mürəkkəb, yəni çətin idi. Onun köynəyində bənövşə rəngli mürəkkəb ləkəsi vardı. Bu mürəkkəb isə qələmin içindəki mürəkkəb. Bizə isə termin istəyir. Termin isə A variantındadır. Hansı ki, Azərbaycan dilində biz mürəkkəb sözlər keçirik ki, tərkibində iki söz olur. Nöqtələrin yerinə uyğun gələn əvəzlikləri yaz. Bilirdin ki, belə havada dənizə çıxmaq qorxuludur. Mən bilirdin, sən bilirdin, o bilirdi, bizim bilirdi, siz bilirdin, onlar bilirdin. Hansı uyğun gələr? Əlbəttə ki, sən bilirdin. Etdiyim hərəkətdən utandım. Ha, kim etdiyi hərəkətdən utandı? Bax, son şəkildə mən, etdiyim hərəkətdən mən. Etdiyim hərəkətdən utandım. O elə eftik dedi ki, bizim hamımız, bizim ailəmiz rahat yaşasın. Bax, burada nə olar? İmiz şəkildə cəm varsa, birinci şəxsin cəmidir. Orada bizim sözünə əlavə etmək lazımdır. 17-ci sual cümlələrin birində keyfiyyət bildirən sifət işlənib. Biz sifət mövzusunu keçdiyimiz zaman əlamət və keyfiyyət bildirən sözlər keçmişik. Deməli, əlamət bildirən sözləri biz əllə görüb, gözlə görüb, əllə toxuna bilirik. Amma keyfiyyət bildirən sözlər isə biz gözlə görə toxuna bilmirdik. Məsələsi üçün ağacın rəngini görə bilərsiniz, yaşıl olmasını, hündür, yekə olmasını görə bilərsiniz. Düzdür mü? Amma məsələsi üçün deyəlim ki, şirin alma. Almanın şirin olmasını siz onu ancaq hiss edə bilirsiniz. Dadında, dilinizdə hiss edə bilirsiniz. Amma gözlə görə bilmirsiniz. Məsələsi üçün deyirsən ki, filan uşaq çox dəcəldir. Sən onun dəcəlliyini görmürsən ki, onun xarakterinə aid xüsusiyyəti. Bu, keyfiyyət bildirən sözləri idi. Yolun hər iki tərəfi yaşıl ağaclarla örtülmüşdür. Yaşıl ağaclar, bax, bunu biz yaşılı görə bilirik. Baharın cırıq papağı yolda qarın üstündə qalmışdı. Siz papağın cırıq olması, necə cırıq olmasını gözlə görə bilirsiniz. Sağlam bədəndə sağlam ruhlar, insan bədəninin sağlam olmağını bu keyfiyyət bildirən sözlərə aid olacaq. Sağlam, necə sağlam? Bax, doğru cavab C variantı olacaq. Sıra sayı hansıdır? Sıra sayına biz demişdik ki, ıncı şəkilçisi əlavə olunur. O da 7-ci 33 minlərli. 7-ci sıra sayıdı 33 müəyyən miqdar sayıdı. Minlərlə qeyri-müəyyən miqdar sayıdı. Doğru cavab A variantı olacaq. 19-cu sual. 8-in, bax, burada bizə nə yazıb? Bir dənə V, 2 dənə, 3 dənə xətt. V nə idi? 5. 3 dənə xətti yanına qoyanda olur 8. 8 sayının, deyir ki, söz ifadəsi hansı sırada düzgün verilmişdir? 8-ci. Bax, deməli, biz rom rəqəmlərindən istifadə edərək nə veririk ki? Bax, bu düzdür. Say olaraq 8-dir. Amma biz sıra saylarını birbaşa verəndə deyirik ki, 8-ci. Düzdür mü? Əslində, yazılan da 8-dir. Sadəcə olaraq burada bizdən nə istəyir? Hansı sırada düzgün verilmişdir sözlə ifadəsi? Biz sıra saylarını deyərkən rum rəqəmlərindən istifadə edirik 8-ci. Güzel ballar, bugünlük dərsimiz bu qədər. Hələlik əziz ballar.